Kelbecerin havası saf, suyu saf. Dəli dağın zirvəsinə ün yetməz. Çox yerləri dolaşmışam, gəzmişəm. Dumanına duman çatmaz, çən yetməz. Gözəlliyin hər bir rəngi burada var. Qüdrətindən tanrı çəkib bu yeri. Sayı çoxdur çiçəyinin, gülünün. Qızıltıyla axıb gedir tərtəri. Bu yerlərdə qızıl çıxır deyirlər. İsti suyu təmiz balı nədir bəs? Bitkilərdən min bir ilmə vurulmuş göz oxşayan yaşıl xalı nədir bəs? Hüsünkardır burada dağlar, dərələr. Möhtəşəmdir qayaları, daşları. Hər birində xatirələr iz salıb sual verəcək, çatılacaq qaşları. Dağa çıxan kimi ocaq təpədə atam adətincə qurban kəsərdi. Minib qaraatı baş çəkməsəydi bulaqlar küsərdi. Yaylaq küsərdi. Alaçıqlar qurulardı yanaşı. Tatallar çayının solu yulasağı bizim yurt yeriydi dedə babadan. Taxta qonaq görməz ceyran bulağı. Bu dünya malından çox da deyildi. Hərənin bir çoban deyəsi vardı. Ağızdan çıxan söz bütöv olardı. Hər sözün söhbətin yiyəsi vardı. Kişilər var idi, bəy oğlu bəydi. Mərdanə gəlmişdi, mərdanə getdi. Adam da var idi, zəmanə əydi. Adı da qalmadı, izi də etdi. Sədaqətdə, səxavətdə ad alıb, telli Həsən qurumuşdu şənini. Özünə dost seçmiş, sirdaş seçmişdi. Ələkbər əmini, əjdər əmini. Çox köhlənlər yorub yolda yamaşdı. Ad qoydular, göstərdilər şücayət. Həyatda iz qoyub gedən şəxslərə, kişi tək yaşayıb, ölənə rəhmət.